Səhərimizi acı xəbərlə açdıq. Dünyasını dəyişən, çox sevdiyi Allahın huzurundadır. Xəstə könlün mərhəmi, ol dərdə dərman! Tadəki! Bir Allah'ın qudret nişanelerinden biri budur ki, sizden zövzeler yaradıb, yani cüddler, karşı cinsi yaradıb ki, onlarla litəskunu, birinci bunu deyir, aram olasız, sükunet, aramlıq. Ailənin də fəlsəfəsi budur ki, ailə üzvləri bir-birinə aramlıq verməlidir ki, hamı özünü ifadə eləyə bilsin. Bura Bakının yasamal məhəllələrindən biridir. Köhnə adı Kiyev prospekti olub. İndi dəyişilib Hakim Abbasov küçəsidir. Gördüyünüz o blok bizim yaşadığımız blokdur. Hacının boyu başa çatdığı bir yerdir. Hacını demək olar ki, həyətdə hamı çox sevirdi. Uşaq vaxtından demək olar ki, hamının ona rəğbəti var idi, məhəbbəti var idi. Ha, gəlin, gəlin, keçin həyətə. Mənim qardaşım Hüseynin oğlu Hacı Şahin çox həyəti, məhləni çox xoşlayan adam idi. Həmşə də gələndə yoldaşları ilə həyəti gəzərdi, fırlanardı. Hər adam həyəti belə məhləni bu qədər, onun qədər xoşlaya bilməz mən elə gəlir ki, çünki onun o dərəcədə o həyətə meyilliliyini görmüşdüm ki, ola bilməzdi ki, o kəndə gəlsin, bu məhləni gəzməsin. Mən hələ həmşə deyirdim ki, sən babanın yurdu, deyə bura. Hüseyin qardaşımın iki evladı var idi əvvəl, Şahindən, Elçindən əvvəl. Anam rəhmətli dedi ki, gəlinə. Əvvəla iki uşaq azdı da, birinə nəsə olar, sonra tək qalar birinə. Bu minvalla dedi ki, qoy bir uşaq da olsun da istəyirəm. Uşaqlar dünyaya gəldi. Anam getdi bir qədər gəlinə kömək elədi. Gəlin də iki uşaq əvvəldən, iki də bu şəhər evi biraz darısı qaldıqdı. Sonra anam qayıtdı, gəldi, mən getdim. Gördüm, uşaqlar bir ağlayır, o birini durğuzur. Bu bir ağlayır, o birini durğuzur. Dedim qardaşıma ki, istəyirəm uşağın birini mən götürüm aparmayı. Belə qardaşım belə baxdı. Gözümün qabağında deyib qaldırlar. Kaş onda çəkilmiş oldu. Dedi ki, dedi, baxa biləsən. Dedim, hə, baxaram. Dedim, hə, baxacam. Mən növbədə olanda deyirəm, növbədə qalırdım. Anam baxacaq da. Nəsə, razılaşdılar. Bu uşaq da meylin saldı mənə də demək olar, anama, mənə. Gəlirdi, atası da artıq onda maşını zadı var idi. Tez-tez gətirirdi, hamısını aparırdı. Mən də növbədən çıxanda gedirdim. Anası deyirdi ki, baxçada olanda, mən geyib gətirəndə uşaq çox sevinirdi ki, bibim gəlib mənə gətirir. Anası deyirdi, sən gəldin, getdin. Uşaq başladı qızdırmağa, titrətməyə fikir eləyir ki, bibim niyə getdi. Bu dərəcədə hədsiz məhəbbətin salmışdı da mənə. Bəziləri deyir ki, nədən başda Allah sevgisinə xeyli var da, deyib başda cəmaata yaxşılıq eləməkdən.
Bax, sadə mexanizm deyim sizə. Allahla insan arasında hicab nədir? Egoda mən. Belə deyil. Nə qədər mən qalındırsa Allahdan uzaqsan. Sən ki, başqasına yaxşılıq edirsən, mən yoxdur axı burada. Başqası var. Başqası, yəni qeyri mən. Məndən qeyrisi. Sən ona yaxşılıq edəcək, o mən divarı laxlayır. Görürsünüz? Laxlayır, laxlayır, laxlayır. İrfanın yoluna görə deyirlər ki, get cəmaatın içinə. Çünki cəmaata xidmət o mən divarını laxladır, irfan hasil olur. Çünki hicab çəkilir, başlasan Allahı görməyə. Buradadır. Bak, bu şekiller təxminən 25 ilin şekilleri olar. Bu vaxtlarım qan vermə aksiyasıydı talasimiya xəstələri üçün. Deməli, Şimal Gənclər Birliyinin vaxtında olan bir aksiyadır bu. Ürsüz Şimal Gənclər Birliyinin yaranma zərurətləri var. Hazır bu illərdən əvvələ qayıtsaq onun fəaliyyətinə, görürük ki, bu elə neçə il əvvəldən də artıq gənclər toplanmışdı bunun başına. Və o gənclərin toplaşması sonradan İçmal Gənclər Birliyinin yaranmasının zəruriliyinə çevrildi. Biz də gənclər təşkilatı olaraq nə qədər ki qüvvəmiz var, Azərbaycanımızın dövlət müstəqilliyinin möhkəmlənməsi uğrunda mübarizə aparacaq və əzmlə çalışacaq. Dövlətçiliyimizin müstəqilliyini, dövlətimizin xoşbəxt gələcəyini saf mənəviyyatlı gənclikdə görürük və bu yolla istəyirik bu müqəddəs işə xidmətçi olaq. 90-cı illər idi, hacı namazı başladı. Sonra burada bir otaq var idi. Buranı Hüseyniyə kimi götürdük. Sonra yavaş-yavaş başladı uşaqlar maraq göstərməyə, gəlməyə. Hacı orada belə başlamışdı moizə eləməyə, danışmağa uşaqlar. O Yasamaldan yuxarıda, Yasamal biraz kriminal ərazidir də. Hacı da belə danışırdı cavan uşaqlarla. Kimisə əlindən tuturdu, gətirirdi Hacı, onlarla söhbət edirdi. Yavaş-yavaş cəmaat namaza gəlirdi cavan uşaqlar. Say çoxalırdı. O zamanda dini fəaliyyətə başlamaq bir qədər çətin idi. Çünki insanların hələ din barədə, rus demişkən, pa inerci, yəni ətalətlə hələ sovetin qoyduğu klişələr insanların beynində aktual idi. Və insanlar dindarı cahil, geridə qalmış, yaşlı nəslin məşğuliyyəti kimi dərk eləyirdi. Və bax, belə bir şəraitdə Hacı Şahinin yaratdığı dini ibadət yeri əvvəlcə Yasamal rayonu üçün bir elmi, mədəni, hətta idman mərkəzinə çevrilir. Hacının fəaliyyət göstərdiyi ilk yer, o gördüyünüz bu Hüseyniyədir. Şahin ilk gündən burada təbliğatını başladı və insanlar, belə deyək, dini anlayışları, dini dinin o dində olan gözəllikləri ilk dəfə burada öyrənməyə başladılar. Yadımdadır həmin o şəraitsiz otaqda hacı breyniklər keçirdərdi cavan uşaqların arasında. Uşaqlar da çox həvəslə gələrdilər ora. Ondan başqa idmana böyük dəstək verirdi hacı. Çempionatlar keçirdərdi, yarışlar keçirdərdi futbol üzrə. Sonra yadımdadır biz iməziklər edərdik biz. İməzikləri biz o vaxt düzündür. O zaman o vaxtların biz məktəbdə ömrümüzdə görmüşdük onu. Amma acaba bu yaxınlara kimi, yəni dünyasını dəyişən dövrə kimi biz məzihlərdə iştirak eləmişik. Yəni ağac əkmə, təmizlik işləri aparmaq, hansısa bir parklarımı deyək, yəni dəniz qıraqlarını mı deyək və yaxud bu cür yerlərdə. Bütün bunlar təbii ki, Respublikada səs salırdı və o vaxt İkmal Gənclər Birliyi, indi Azdrama dediyimiz akademik teatrda hər il tədbirlər keçirilirdi, qadınlar günü ilə bağlı. Burada musiqi nömrələri olurdu, burada yumoristik nömrələr olurdu. Sakit ki, dediyimiz dərya var idi, indi sakit okyan adlandırılır.
O səhnədən sonra ki, azan verildi, sakit oldu, xətt çək kimi, ondan sonra sakit okyan adlandırılır. Həzə o sakit okyan haradadır? Okyan bala, sakit ol, Allah səni saxlasın. Sakit ol kimi. Perişan halın oldum, sormadın halı perişanım. Və bu bəzi dindarlar tərəfindən müsbət qarşılanmırdı və yaxud da ki, bir nonsans kimi qarşılanırdı, amma qalan insanlar üçün maraqlı idi. Yorulmaz bir ruhiyyədə idi ki, insanlara, xüsusən gənclərə xidmət eləsin. Gecə gündüz tükənmirdi bu insanda enerji. Baxırdın, cismi baxımından məsələn arıq, cılız biri bir insanıydı. Amma bu adama şərait yaradasan, 24 saat dayanmadan xidmət eləsin və bilməsin ki, yorulmaq nədir, yatmaq nədir, yemək nədir, içmək nədir. Özünün belə bir cümləsi var idi. Deyirdi, sözün ağırlığı onun məharətli quruluşunda deyil. Sözün ağırlığı onun arxasında dayanan əməldədir. Və elə hesab edirəm ki, hacının da sözünü ağır edən məhz onun o dediklərinə ilk öncə özünün əməl etməsi idi. Ümumi olaraq mənə etdiyi ən mühüm tövsiyələrdən biri insanlara xidmət idi. Ümumiyyətlə, insanlığa xidmət. Bu, məsələn, burada biz kadrlarda bu xəstələrlə, talasimiya xəstələrinə bağlı aksiyada burada qan vermə aksiyasıdır. Gedirdi, özü tapırdı ki, gəlin, bəs biz bu aksiyalarda iştirak eləmək istəyirik, biz də bu yardıma qoşulmaq istəyirik. Mən, məsələn, sizin müraciətinizi görmüşəm, gəlin, xahiş edirik, məsələn, bu təşkil eləyək. Bəzən ofisdə təşkil olunurdu, bəzən, nə bilim, Hüseyniyədə, namazxanada təşkil olunurdu, bəzən yer götürülürdü, məsələn, orada təşkil olunurdu ki, bu aksiya baş tutsun. Və siz inanırsınız, sonra məsələn, indi özümüz otururduq da məsələn, söhbət eləməyə danışırdı, məsələn, sevinclə baxırdım, bu adamın gözü işıldayır ki, sevinclə ki, bəlkə də biz məsələn, neçə bir körpənin həyatına bir nicat verə bildiyi, bəlkə də insanlara ciddi yardım eləyə bildiyi. Deyərdi ki, bu aksiyalarda fəal iştirak edin. Buradın savabı, bunun əzri çox böyüdü. Siz bilirsiniz ki, sizin qanınızdan hansısa bir xəstə onun ömrü uzalarsa, onun həyatında bir artım olarsa, bu sizin üçün nə qədər böyük bir xoşbəxtçilikdir, nə qədər böyük bir savabdır. Belə bir sözü var idi. Deyirdi, insanların qarşısında əriyib toz olmaq və insanlara xidmətin ən ali zirvəsini şəhidlikdə, şəhadətdə görürdü. Bəzi şəhid ailələri ilə görüşdə Hacı deyirdi ki, mən istəyirəm mənim oğlum da şəhid olsun. Bir dəfə mənim özümə demişdi ki, Allah məni sənsiz yaşatmasın, bu mənim üçün çox ağır olar. Ancaq şəhadətini istəyirəm. Deyirdi ki, şəhid olsan, təbii ki, şəhid olsan da narahat olaram. Amma içimdə bir aramlıq olar ki, balam Allahın yanındadır. Və mən də ona demişdim ki, elə demə, qurban olum, Allah məni sənsiz yaşatmasın. Və təəssüflər olsun ki, hacısız yaşayırıq. Nə qədər acı olsa da Nahidin şəhid olmağı bir o qədər də qürur verici oldu. Nahiddən sonra bir balaca ətrafım vardı, çox böyük ətrafım oldu. Bunların içində dost qazandım, qardaş qazandım, bacı qazandım, ana qazandım, ata qazandım, Hacı Şahin kimi dəyərli bir şəxsiyyət qazandım, qardaş qazandım. Hacı Şahin mənə üçün çox doğma idi. Baxmayaraq ki, qısa oldu tanışdığımız, amma bir ömrə yetər Hacı Şahinlə
tanış olmağım. Nə yaxşı ki deyirəm, mən o insanı tanımışam. O insandan çox güc almışam mən. Şəhid atalarına dəstək olurdu, şəhid analarına dəstək olurdu. Şəhid analarla görüşündən sonra özünə gələ bilmirdi. Yəni, mən yadımdadır, o həmişə özünü saxlayırdı, ağlamağa imkan vermirdi, emosiyalarını saxlayırdı. Amma elə bir vəziyyətə düşürdü ki, yəni, sonra ay hacı neyini, necə eləyə görə özündə deyildi. Şəhid anaları xüsusən ona belə deyək, daha çox yandırırdı da. Günə 3 şəhid dəfninə gedirdi. Gecələr yatmırdı, səhər tezdən saat 10-da filan şəhidin dəfninə, saat 11-də filan şəhidin dəfninə çatdırmalıyam. Hacı, bəs bunu necə eləyək, hamısını çatdıra bilməyəcəksən, nə qədər canım var, şəhid ailələrin xidmətində olacağım. İmtina etməyəcəm onların dəvətlərindən. Məsciddən gedən əsgərlər var idi. Onlarla hər gün əlaqə saxlamağa çalışırdı. Hər gün ailələrinə əlaqə saxlayırdı. Elə bil, öz övladını göndərmişdi. Doğrudan da deyirdi ki, mənim övladım şəhid olsa, mən çox xoşbəxt olaram. Yəni, mən bu yandırmaz. Çünki bu övladımın səadətidir. Bilərəm ki, vətən üçün canını keçib. Və övladı kimi istədiyi həmin o məsciddə gələn gənclərin ailələrindən, analarının, atalarından heç də az əziyyət çəkmirdi. Elə ana olub ki, sıxılmışam, boğulmuşam da. Yəni ki, ay Allah, neyiniyim? Onda da sırf evdar qadın idim, heç ara çıxmırdım. Üç uşaq mən ev... götürürdüm, zəng eləyirdim Hacı Şahin qardaşa. Necəsiz, bacı? Səssiz niyə belə gəlir yenə? Dedim, nə bilim, çox darıxıram, boğuluram, nəfəs ala bilmirəm. Deməmişəm, elə olmayın, hər şey yaxşı olacaq, balalarımız var, biz varız yanınızda. Bir də görürdüm ki, söhbət uzanıb, harca bir yalan olmasa, 7-8 dəqiqə danışmışıq buna, söhbətin hardan başladığım belə unutmuşuq. Bu, bizə o qədər yüksək belə əhval-ruhiyyəli söhbətlər eləyib ki, bax, bacın sizdən də ağır dərdlər var, o var, bu var. Geriyə baxıb bir anlıq öz dərdimə şükür eləmişəm. Ana deyir ki, oğlum, xahiş edirəm dərsləri oxu. Ata deyir, balam, xahiş edirəm dərsləri oxu. Xahiş nə üçündür ortada? Xahiş onun üçündür ki, səni hərəkətə gətirsin. Sən qərar verəsən oxumağa. Oxumağa başlayasan, imtihan asanlaşsın. Oxuyan uşaq necə? Mən məktəbdə oxuyan uşaq olmuşam. Mən imtihan gedən gün xoş olurdu da mənim üçün. O qədər asan idi ki, məsələn, o vaxt bilet sistemi idi. Hamısını əzbər bilirdim, gedirdim, oturdum rahat. Keflə imtihan verirdim, çıxıb gəldim. Çətin dedim, bu cəmat niyə görə çətinlik çəkir? Burada nə var ki? Çünki öyrənirdim. Öyrənən üçün asandı, öyrənməyən üçün çətindir. В отличие от всех остальных детей, у Шаина было качество интеллигентного, умного ребенка, который все время разговаривал, если... то разговаривал детей, с детьми, уча их чему-то. Не так, что вот ребенок баловался или просто учил, заучивал урок. Нет, если он что-то делал, то он делал это с точки зрения, как будто бы он вот с детства чему-то учил. Поэтому я считаю, что он, конечно, педагог был с самого начала, сам того не знал. Возможно, его внутренняя интеллигентность, возможно, она была генетическая, я так думаю, что у них на генетическом уровне наверняка бабушка, дедушка, тетя, с которыми он рос до 7 лет, передали ему это. И потом у него была способность. Он обязательно забирал, когда разговаривал, он брал из человека самое хорошее. Наверняка он все это в себя еще оттуда, где вот в Гёйчае он был. Он оттуда привез уже сюда в 7-летнем возрасте с собой багаж вот этой глубокой интеллигентности и очень тонкой веры к тому времени. Это были советские времена, сложно было наверняка это как-то об этом громко говорить, но в нем это формировалось с детства. Məktəbdən
Bu söz düşmüşken 89'da okumuş orada biz Rus temayeli mektebiydi. Rus dili sektörüydü, İngiliz dil temayeliydi. Ne haber kardeş? Burada demeli. Bak burada son zengimiz diyeyim. Burada birinci sınıfta o vakti Lenin Müzesi deyirler. Orada gelmişti Euro bütün sınıfından şeklimizdi. Sonra bu Fuskunoy Veçir deyirlerdi o vakti ben bilmiyorum. Oradaki şekillerimizdi burada. Böyle. Yani bizde bir saçın sınıfımızda güçlü sınıflerdeydi. Yani mektebimiz güçlü mektebiydi. Elaçılarımız da var idi. Hacı da ki mesela imtihanlara hazırlaşırdık. Hacı bütün ders, bütün biletleri ezber bilirdi. Yani mesela bir gün birinci bilet öğrenirdi, sabahsı gün ikincisini öğrenip birincini tekrarladı. Böyle. Ve hatta hansı biletten ne suallar var, onları da ezberden bilirdi. Они с Альчином, хоть и близнецы, но были очень разные дети. Я говорю дети, потому что, в принципе, все наши ученики были детьми. Для всех нас были детьми они. Мы за ними наблюдали всегда между собой, когда общались, обязательно как-то характеризовали каждого ребенка по-своему. Ильчин был задорный, смешной. Он обязательно, он что-то творил. Видимо, в доме это тоже так было. Шаин был другой, он был вдумчивый, он учился, ему было все интересно. Теперь я понимаю, что он это все в себя копил для того, чтобы потом отдать. Не каждый человек это может. Люди обычно копят для того, чтобы чуть-чуть отдать. А он копил, чтобы все отдать. Bir defa bizim biyologiyadan imtihanımız idi. Biz de galstuk, o vakti piyanir galstuk vardı. Galstuksuz getmişti o biraz yani mektebe içeri galstuksuz bırakmıyorlar. Ha, biz getmişti müəllimə de çıktı gördü biraz acıqlandı bize ki niye galstuksuz imtihana gelmişiz. Neyse birbirimizi alıp takırdık da galstuku. Sonra hacı geldi imtihana girdi çekti bileti birinci bilet. Dedi ki ben hazırlaşmadım da hazıram öyle böyle çünkü bileti çekip oturup hazırlaştırdılar sonra çıkıp çağırdılar da. Ha, dedi ki, ben hazırlaşmıram, ben öyle danışabilirim. Müəllimə de danış, bu danışdı birinci bileti, birinci sualı, ikinci sualı, üçüncü sualı. Müəllimə de ki, kaş öyle bütün biletleri, çünkü birinci bileti hamı, birinciden ki başlaydı, hamı bilirdi. Müəllimə de ki, kaş bütün biletleri belə əzbər bilərdiniz. O da dedi ki, mən öyle bütün biletleri bilirim. Onda, müəllimə de ki, onda axırıncı bileti danış. Axırıncı bileti de o dayanmadan ayaq üstü. Başladı birinci sualı, sual oxumamışdı. Başladı danışmağa, ikinci sualı, üçüncü sualı. Müəllimə də durdu qucağında öpdü onu. Sonra məndən soruşdu ki, biz davuzu kim gələcək? Elə aşağı siniflərdə idi. Dedim, böyük bacım gələcək dalmışsa. Dedi ki, get, sən get, mən hacı qalır məyədə, Şahin qalır məyənə. Dedi, get onu çağır bura. Getdim, çağırdım. Dedi, valideynimizə Rusça dedi ki, spasibo za takovo ribyonka. Yani çok sağ ol ki bu tür uşaq böyüdü bilər. Yadımdadır mən universitetə daxil olanda hacı çəkdi mən qırağa tək bə tək dedi ki bütün nəsə bir əlavə ibadətlər falan bunlardan çəkin. Bütün fikrivi təmərküzləşdir ancaq təhsilivə. O sözün qulağında sırıq elədim. Təhsilə verdiyi önəm öz faydasını verdi. Gənclər xaricə gedirdi, acı deyirdi ki, mütləq qaydın vətəndə, vətənə xidmət edin. Və neçə-neçə gəncləri xaricdə qalmaqdan daşındırdı. Oradan da gedirdilər, sonra qayıdırdılar və burada bir dəyərli kadr kimi fəaliyyət göstərirdilər. Təsəvvür edin, məsciddə ingilisli kursları keçirilir. Tədris mərkəzi yaratmışdıq, Darül Hikmət. Orada yəni, məsciddə gəlirdi, Azərbaycan tarixindən seminarlar keçirirdi akademiyadan. Alimləri çağırırdıq Azərbaycan tarixindən seminarlar. Çünki hamı öz tarixini bilməlidir. Universitetə hazırlığa əlavə dərs almaq üçün, imkanı olmayanlar üçün pulsuz kurslar keçirilirdi. Bizim hacı ilə dostluğumuz 94-cü ildən təxmini 30 ili yaxındır, davam edir.
Hacını birinci gündən mən görəndən o insanı başqalarından çox fərqləndiyini hiss elədim. Hacının dinə yanaşması da fərqli idi. Ümumiyyətlə, hacının sırf ruhani demək düz deyildi. Heç mənlə axır günlərində kimi hacıya sırf ruhani gözlə də baxmamışam. Ümumiyyətlə, hacının kitablara bağlılığı çox pikdə idi, belə deyək də, belə loru dilinə desək. Hacının məhciddə də sırf ibadət üçün, ibadət ocağı kimi baxmağı da düz saymırdı. Mən həmişə misal gətirirəm, Paris Notre Dame kilsəsi yananda bütün dünya bunu faciə kimi qarşıladı. Niyə? Çünki ora təkcə kilsə deyildi, həm də bir mədəniyyət mərkəziydi. Böyük nəhəng bir mədəniyyət mərkəziydi. Hüqonun müraciət elədiyi mədəniyyət mərkəziydi. Yəni, Hacı Şahin bunun təməlini qoyurdu Azərbaycanda. Yəni, qoydu əslində. Hacı həm də elmi məqalələr də yazırdı və mətbuatda da məqalə ilə çıxış edirdi və təsəvvür edin ki, orada hansı mövzulara toxunurdu. Carl Gustav Jung, məsələn, qərb üçün, incə sənət, ədəbiyyat üçün neçə arxetiplər müəyyən edirdi. Hacı Azərbaycan mədəniyyətinə, milli kimliyindən, Hacı Zatlarımızın bizə qoyduğu mənəvi irsdən çıxış edərək arxetiplər formalaşdırırdı. Yəni, bu mədəniyyət insanlar üçün düşünürəm, çox olduqca önəmli bir mövzudur, istifadə olunacaq, olması bir mövzudur. Mən düşündüm ki, həm klassikaya, həm dinə bir referenslər, göndərmələr edərək şiirləri yazım. Və mən Quranın Əsr surəsinə, Fatihə, İxlas surəsinə referenlər edərək və göndərmələr intertekstuallığı, Yusif surəsi ilə, Yusif Peyğəmbərin əhvalatı ilə bir şiir yazdım, mənim İxlasım. Bir başlanğıc elədim, bu çox maraqla qarşılandı və sosial şəbəkədə gördüm ki, bunu paylaşanların arasında mənim mötəbər dostlarımdan hesab elədiyim, mənim həyatıma çox böyük qatqısı olan böyük bir şəxsiyyətində o paylaşımı var. O bir hissəsini paylaşmışdı, həmin o Yusif surəsinə olan göndərmə. Mən də çıxmalıyam axı burdan əvvəl-axır, daha qorxum da yox adamlardan, məni öldürmək üçün bu quyuya atanlar qorudular canavarlardan. İnnəl insan ələfi xüsur. O vaxta qədər Hacı Şahinin bir profilini bilirdim ki, din xadimi. Sonra gördüm ki, din xadimi Hacı Şahinin mahiyyətində sadəcə bir abzasdır, sadəcə bir xətti. Və Hacı ilə söhbətlərimizin birində mən də təzə kitabım çıxırdı, Gecəniz Şeiri adında, 2019-cu ildə. Və belə bir təklifdə bulundum ki, bəlkə Məşəddədaş məhcidində də bir təqdimat eləyək, görüş keçirdək. Necə baxırsınız? Hacı çox pozitiv yanaşdı buna. Çox pozitiv yanaşdı. Çünki dediyim kimi, onun həyat fəlsəfəsində poetika var idi. Və əslində o məhcidin mahiyyətinin nə olduğunu çox dəqiq bilirdi. Çoxlarından fərqli olaraq. Məhciddə həmişə kitab olub. Məhciddə Quran olubsa, Quran kitabdır. Əlbəttə, bizim kitablarla müqayisə olunmur, müqayisə eləmirəm. Sadəcə kitabdan söhbət gedirsə, məsciddə kitab olub. Məsciddə şeir olub, mərsiyə mətnləri nədir? Hamısı şeirlərdir. Və bir Azərbaycanda belə bir ilk oldu. Çox təəssüf ki, necə ki, Hacı Şahinlə Azərbaycanda yekə bir cəmiyyətlə din arasındakı bir körpü darmadağın oldu. Eləcə də məhcidlə kitab arasındakı bu ünsiyyət Hacı Şahinin sonra davam eləmədi. Mən inanıram ki, bizdə də belə bir abidə olacaq ki, məscid İslam dininin simvolu, belə bir ədəbiyyat haqqına çevriləcək, film haqqına, kino haqqına çevriləcək və bu, belə deyək ki, bizim də bir ədəbiyyat, mədəniyyət istinad nöqtəmiz olacaq. Aləmdə idi bir-birinə. Necə Delqaranini öz deyəkdə, öz ətrafı, öz başa düşməyənlər oldu. Elə də dindarlar Hacını çox qınadılar ona görə. Xidmətdə Allahla görüş var. İnsanlara xidmətdə, insanlara yaxşılıqda.
insanlara yaxşılıq eləməklə, xidmət eləməklə təmənnasız. Xoş o kişilərin halına ki, dərdin olanda yadıva birinci o gəlir. Belə adamlar çox olsa cəmiyyətdə yaxşı. Özləri gedir, axtarır, araşdırır. Gözləmir ki, kimsə gəlib ona ağız asacaq. Birdən qulağı eşitdi ki, filan kəsin evi yoxdur. Məsələn, birdən qulağı eşitdi ki, filan kəs xəstədir. Özü gedə sorağına, axtara. Ömrü belə-belə şeylərə sərf eləyəsən, cəmaata sevgi artdıqca Allah eşqi artır. Mexanizmin dedim necə? Bunun üç tərəf qəsi yoxdur ki. Tamam. Bunun zarətkasını niyə doldurmamsan biz? Bilmirəm. Bilmirdin zarətka olmayı yoxdur. Bu əmirlər sənə kinoya çəkirlər, bax. Bağlayaq qutqunu. O nə qəşin qutqunu var sənə? Bunu verərsən mənə giyinməyə. Hələ uşaq idi o. Yaşımız az idi da indi. Uşaq vaxtı. Versibet istəyirlər uşaqlar, biz də indi istəyirdik versibet. O vaxtı Cessnadı var, nə bilim, Arlionuq, belə bir versibetlər var idi. Çox belə çeşid yox idi. Atam rəhmətli dedik atama ki, bizə versibet al. Əsas da mən deyirdim, sacın çox belə həvəsi yox idi belə şeylərə. Atam dedi ki, hə, mən sizə pul verərəm, özünüz yavaş-yavaş yığarsınız, pul alarsınız. Elə hər dəfə verirdi, biz də maraqlanırdı da, belə maraqlı gəlirdi, pul yığırdıq, çox alırdı. Sonra getdi, versibet aldıq. Aldıq, mən çox sürürdüm, hacı sürmürdü, hacının belə həvəsi yox idi. Ümumiyyətcən, hacının belə şeylərə həvəsi çox yox idi. Elə, məsələn, maşını sürməklə, məsələn, mən balaca uşaq idim, atam maşını var idi, istəyirdi, sürürdüm. Hacı yox, hacının belə şeyə marağı yox idi. Hətta, məsələn, o toy qabağı evlənmək ərəfəsi idi acının. O vaxtı burada ev aldıq. Elə bir yaxındır. Onda da yəni təmiri biraz aldıq evi təmir eləməyəcə də. Yəni nə alanda, nə sonra təmir vaxtı. O bir dəfə gəlib o evə baxmadı. Hətta təmir qurtarmışdı. 1-2 ay toy olmalı idi. Təmirdən sonra 1-2 ay da keçmişdi. O dostları demişdi ona ki, gedək bir evə baxaq da. Ondan sonra zəng elədi, anama rəhmətli dedi ki, biz açarı verir uşaqlar evə baxmaq istəyir. Bu belə bir xasiyyəti var. Pandemiya dövründə müəyyən bayramlar gəlirdi falan. Hamı məsələn fikirləşir dəndi, bu pandemiya nə zaman bitəcək, görək necə olacaq falan. Amma bunun fikri, bunun beyni məsələn, sən demə, neçə vaxtı fikirləşir və bir fürsət axtarır ki, burada biz imkansız olan ailələrə, çətinliyə düşmüş ailələrə necə yardım edə bilək? Hansısa bir bayramda məsələn, gəlir ki, biz burada bir kampaniya keçirdək, yardım eləyək. Bunun üçün gəlin işə başlayaq. Məsələn, elanlar verilir, özü kimlərləsə danışır, söhbət eləyir, müraciət eləyir. Onun dalıca qaç, bunu qaç ilən, onu həll elə, bunu həll elə ki, axırda, məsələn, neçə dənə ailəyə yardım edəcək bir kampaniyanı təşkil eləsin. İşə başlamışıq. Elə yaxşıdır ki, burada, məsələn, tək müsəlmanlar eləməyək bunu. Çətinlik ümumi çətinlikdir, ümumi xalq üçün çətinlikdir. Elə tolerantlığımızı görsədək, burada xristiyanlar var ki, onların da bayramıdır, onlara da yardım eləyək. Məsələn, Pasxa bayramlarında kampaniya keçirdirlər, xristiyan ailələrinə yardım gedir. Большое спасибо, что нас не забыли, поздравили. Дай Бог всем здоровья, кто это сделал, чтобы был мир во всем мире. Хаджи Шахин был очень хорошим человеком, золотым человеком просто. Так сильно мы не общались, просто иногда встречались утром, вот так здоровались. Спрашивал, как здоровье, как нравится здесь или нет. В офисе был один цветок, хоя называется. Как он появился, я не знаю. Вот, может быть, подарили шефу его, не знаю.
Ну, он долго этот рос, он в вышину идет этот. Отцвел, он так красиво цвел. Говорят, что он вот когда, если человек хороший, если у него сердце хорошее, он очень хорошо цветет. Вот он очень хорошо цвел у начальника. Hatırlayıram, uşaqlıq illərimdə bizim evə bir nəfər ehtiyaclı xanım gəlmişdi. Anamın rəfiqəsi idi. Onlar söhbət edirdilər. Mən də yan otaqdan qulaq şahidi olmuşdum. Xanımın maddi problemlərindən əlavə bir sıra mənəvi problemləri də var idi. Ailələrində sıxıntıları var idi və o zaman Hacı da evdə idi. O da yan bir otaqda idi. Və gəlib görmüşdü ki, mən yerdə oturub ağlayıram. Gəldi, qucağına aldı məni. Dedi, qurban olum, niyə ağlayırsan? Dedim ki, o xanımın vəziyyəti məni narahat eləyib. Ona görə ağlayıram. Belə tutmuşdu qucağında məni. Hər zaman bizi belə tuturdu, üzümüzə baxırdı. Mən də onun üzünə baxırdım. Mən bunu dediyi də gördüm, o da kövrəldi, gözləri doldu. O zamanlar bir miqdar nə üçünsə pul yığmışdım. Hacıya dedim ki, o pulu xanıma vermək istəyirəm. Bunu dedim, daha da kövrəldi. Bağrına bastı məni, çox xoş sözlər dedi. Və elə oldu ki, biz o pulu verdik anama. Anam da o xanıma köməkliyə elədi. Hacı quru nəsihətdən çəkinirdi. Sadəcə bizim daxilimizdə Allah tərəfindən verilən müsbət xüsusiyyətlərin üzə çıxmasının şərait yaradırdı. Hamı bilir ki, mən ətrafım bilir ki, mən ağız açan dövrəm də kimə sənəyəsə görə. Bir dənə zəng edim, dedim ki, qardaş, sizdən bir dənə xahiş eləmək istəyirəm. Dedi ki, buyur, əmr, xahiş nədir? Dedim ki, bəs ətrafınızdakı uşaqlara deyərsiz, mənə Bakıdan filan yerdən ev lazımdır kiraya. Dedi ki, problem yoxdur. Axtarışa verdi. Üstündən iki gün keçdi, mənə zəng elədi. Dedi ki, bacı, sizdən bir xahiş eləyəcəm, sözümü yerə salmayın. Dedim ki, yox, sizin sözünüz mənə üçün əmrdir, amma yox da, yəni bilim. Dedi ki, yox, baba, sözümü dedim ha, sözümü yerə salsız, inciyərəm sizdən. Dedim, buyurun. Dedi, inşallah, Bakıdan ev tapacaq. Mən bu çox yerdə, heç, demək olar ki, heç arada deməmişəm. Amma dedi, o kirə pulun aybay qardaşı öz verəcək. Hər ay 500 manatı. Dedim ki, yox, qardaş, ağızdan çoxdan mənə tanıyırsınız. Axı, 2 ilə yaxını mən, siz mənə tanıyırsınız. Mən heç gəssən, heç nə götürəm bilirsiniz. Dedi ki, mən heç gəss dövrəm ki, mən sizin qardaşı özəm. Xahiş edirəm. Dedim ki, yox da, başınıza dönüm. O mən eləməyin də, yəni mən o razı ola bilməm. Dedi ki, onda küsüm, onda incəyim sizdən. Nəsə elə oldu ki, köçəsi olmadım, qaldım. Yenə o mənə, yəni nəzarətindən buraxmadı da, zəng elədi. Bacı, nə oldu, niyə gələ bilmədiniz? Nəsə köməklik lazımdı, uşaqları məktəbə qoymaq üçün idi, nəsə alınmadı. Dedim, yox, alınmadı mən Bakıya gəlməyə. Yəni, hər zaman o insanın, o böyük ürəkliyin, nə bilim, şəxsiyyət olmağın hər kəlməsində, hər hərəkətində bildirirdi də bizə. Ali Başkomandan Cənab Prezident İlham Əliyevin sevincli halda Əziz Şuşa, sən azadsan, Əziz Şuşa, biz qayıtdıq çağırışını xatırlayırıq. Biz də bugün Şuşa məscidində, Yuxarı Gövhər Ağa məscidində Şuşaya xitabən belə deyirik. Əziz Şuşa, gözün aydın olsun, artıq məscidlərindən azan səslər ucalır. Artıq məscidlərində bayram namazı qılınır. Həqiqətən də hissləri ifadə etmək mümkün deyil.
o kadar heyecanlıyam bu torpağa qədəm qoyan andan ki ömrümün sonuna qədər bu günü, bu saatları heç zaman unutmayacağım. Allahu Ekber, Allah. Şuşa məkidində azan səsi, Cüdür düzündə muğam səsi, Vaqifin məqbərəsi önündə şeirlər səslənir. Bax, budur reallıq. Bunu biz əldə eləmişik. Vətən müharibəsi dövründə, yaxud müharibədən sonraki dönəmdə qazilərlə olan münasibətini, şəhid ailələrinə qarşı olan münasibətini biz gördük son vaxtlarda. Özü ki, əsgərlik dönəmində ən ağır hərbi hissədə keçirtmişdi. Müharibə dönəm təxminən 95-96-cı illər idi, səhv eləmirəmsə. Mən məsələn onun yanına gedəndə o sıfır nöqtəsində idi də. Yəni onlardan o tərəfi artıq minalanmış sahə idi və ermənilərin hərbi hissəsi idi. Hətta biz oradan akupda belə bir pəncərə kimi yer var idi. Oradan boylanırdıq, baxırdıq. Görsənirdi oradan ermənilərin o yan bu yana getməyə hərəkətləri. O vaxtda bilirsiniz, çox ağır şərait idi. Su yox idi, yemək yox idi. Ağır dönəmləri idi. Sıfır nöqtədə qalmaq, dözmək çox çətin idi. Həmişə deyərdi ki, mən özüm o çətinlikləri görmüşəm deyənə, mən başa düşürəm onların o hisslərini, mən onların o ağrılarını, acılarını başa düşürəm. Və ona görə də baxmayaraq ki, uzun illər keçmişdi, amma yenə də onlarla bir doğmalı var idi onların arasında, bağlılıq var idi. Hacı xüsusi təyinatlarla görüşürdü. Hacı onları ruhlandırıcı söhbətlər eləyirdi. Xütbələrində şəhadət mövzusuna toxunurdu, vətənpərvərlik mövzusuna toxunurdu. Bunu əsaslandırırdı. Digər tərəfdən axı Ermənistandakı din xadimləri revanşist və yaxud da ki bir belə aqressiv bir çıxışlar eləyirdilər. Bütün bu savaşa din rəngi qatmağa çalışırlar. Bu tərəfdən Hacı onlara cavab verirdi mətbuat vasitəsilə ki, bu dini savaş deyil. İnsanları dinlər arası konfliktə yönətmək lazım deyil. Hacının lider kimi qəbul eləməyimin əsas səbəblərindən biri də Hacının dövlətçilik, qırmızı xətt qoymasıdır. Hacı ona çox diqqət edərdi, çox bağlı idi, çox patriot birisi idi. Londonda bəzi dırnaq arası dindarlar deyək, bizim bayrağımıza hörmətsizlik yanaşması Hacını bərk narahat eləmişdi. Yadımda da Hacı bizi yığdı. Mən onu da gördüm Hacının narahatçılığını. Hərçən ki, Hacının belə həyat ərzində Hacının əsəbləşdiyini mi deyim və yaxud nəsə narahatçılığını mi deyim, nəsə çox soyuqqanlı bir su olubdu, çox təmkinli, çox səbirli bir su olubdu. Amma burada mən gördüm ki, Hacı çox əsəbi deyək, əsəbi halda. Ki, belə bir murdar hərəkət ediblər və adını da dinlə bağlayıblar. Buna bir şey eləmək lazımdır. Yadımda da biz bir neçə nəfər idik. Hər bir təklif elədi, sonunda Hacı sözünü dedi ki, təcili çox sayda bayraq tapmaq lazımdır. O günlərdə Məhərrəm ayını təsadüf etmişdi. Biz də məsciddə tədbirlər keçirdirdi, məclislər keçirdirdi. Və mənim yadımdadır. Necə Hacı bir günün içində biz minlərlə, neçə min bayraq tapıldı və paylanıldı bayraqlar. Və o qaranlıq gecədə məscidin həyətində bütün küçə, belə deyək, bütün həyət küçə bir anda Azərbaycan üç rəngli
bayrağına bürünmüştü. Mən onun haqqında düşünəndə belə fikirləşirəm ki, obrazlı ifadə eləsək, Hacı Şahinin gedişi, yəni bitmiş zaman deyil, indiki davam edici zamandır. Yəni onun həyat tərzi, onun dostları, onun kitabları, onun çıxışları onu heç vaxt ölməyə qoymaz. Hacı Şahin indiki davam edici zamanda bizim aramızda yoxdur. Yəni maddi olaraq yoxdur. Hacı Şahin olmasa biz burada yığışıb film çəkə bilərik. Var da. Я была в мечети, это был Гурбан-байрам, я была не одна, нас было несколько человек, и мы его слушали, и все сказали одну и ту же фразу. Такое впечатление, как будто он разговаривает со мной один на один. Народу было очень много, и каждый из нас, уходя оттуда, сказал, что правда было такое впечатление, что как будто он разговаривает только со мной и только один на один. Это просто энергетика, которая, ну, может быть, один на, я не знаю, на миллион дается человеку. Но это если далось, это дается уже, как бы, наверное, с детства и сразу. Hacı xəstəxanada olduğunda mənə yazmışdı və mən çox nigaran idim, çox narahat olmuşdum. Dedi ki, xəstəxanada olduqda biz onunla yazışırdıq. Mənə dedi ki, narahat olma, indi gəlirəm, gəlirəm rahat danışarıq. Mən də gözlədim onu, gəldi və gəldiyində çox bərk qucaqladım onu, çox narahat olmuşdum ona görə. Ümumiyyətlə, mən Hacıya hər zaman çox bağlı olmuşam. Və cüzi bir şey başına gəldiyi də hər zaman çox narahat olurdum və bu dəfə də narahat oldum. Dedi ki, narahat olma, məndə bu kimi ağrılar keçmişdə də olub, buna oxşar ağrılar keçmişdə də olub. İnsanlar arasında bilinən izhoga, yəni mədə ağrısı, elə hesab edirdi ki, izhogası var, mədə ağrısı var. Həmin gecə çox söhbət elədi Hacı ilə. Allahla bağlı suallar verirdim ona. Bir neçə mövzu haqqında danışdıq. Necəsə oldu, ölüm mövzusu açıldı. Mənə dedi ki, mənim üçün ölüm çox rahatdır. Biraz Səccada görə, dedi, narahat olaram. Mənim balaca qardaşım Səccada görə. Mən dərhal bildirmək istədim ki, mənim üçün bu, özüm üçün çox ağır olar. Dedi ki, bilirəm, təbii ki, ağır olar. Amma sizi bir qədər böyütmüşəm. Yaşınız var. O isə hələ körpədir. Bir qədər belə baxdı. Sonra dedi ki, amma ona da sən baxarsan da. Elədi mənə. Və həmin zamanda necəsə oldu, söhbətimiz yekunlaşdı. Digər görüşümüz mətbəxtə rastlaşdıq Hacı ilə. Mənə dedi ki, mənim üçün dua elə, bu ağrım keçsin, oruc tutmaq istəyirəm. Mən dərhal dedim ki, qurban olum, bəlkə bu ağrı ilə oruc tutmayasan. Dedi ki, yox, ağrı olsa tutmayacam, amma sən hər halda dua elə, ağrım keçsin, orucu tutum. Və
son görüşümüz Hazinan ve son görüşümüz Hazinan yine de mətbəxte oldu. Mən su içmeye gelmiştim. Artık sübh azanına 10-15 dakika kalmıştı. Geldi beni çok öptü. Kucağladı. Ve dedi ki, çok çok ağıllısan. Maşallah çok ağıllısan. Böyle dedi bana. Ben de onu bərk kucağladım. Ve bu da bizim Hacı'yla son görüşümüz idi. Ondan sonra ben öz otağıma, o isə dəstəmaz almağa getdi. Bu kadar. Qayıtmayacağım, ama ben gideceğim. O olsaydı hiç ben bu kadar ağlamaya koymazdı. Bilirim o qayıtmayacağım, ama Allah koysa ben gideceğim onun yanına. Gedirəm qəbir üstünə tez-tez. Daha da çox oldular. Görürəm. Güllü yorğanın altında soğuk məzarda yatır. Onu görürəm. Orada da aram təmir. Yorğanı güllüdür ama məzarı soyuq. Ama çox təəssüf ki, xan kəndini azadlığını görmək qismət olmadı. Şuşada namaz qılanda, dəvət alanda ki, Hacı Şuşada bayram namazı qılsın, çox həyəcanlıydı. Hacı yani neçə ildir efirə çıxır, minbərə çıxır. Həyəcan yoxdur da, insan pişib bu işdə. Oturduq, dedi ki, nə danışacağım, necə eləyəcəm. Bir xütbə hazırladı. Şam danışırdı, öz müsahibələrim də deyib, doğrudan da öz aramızda, belə öz şahlarımız arasında danışırdı ki, deyir, doğrudan elə bir yer ayağımın altından tərpənirdi. O qədər sevinirdim, o qədər qürurluydum. Bir o Şuşanın küçələrini gəzirdim, elə bilirdim ki, bura doğrudan da darıxmışdı Azərbaycanlılar üçün. Doğrudan da öz əhalisi üçün darıxmışdı Şuşa. Çox qərib idi və Şuşa sanki sevinir bizim qaydışımıza, bu bunu deyirdi. Təəssüf olsun, xan kəndi namaz qılmaq qismət olmadı. Adam var, öləndə deyirlər ki, dünyadan köçdü. Baxırsan ki, bu adam heç evin içindən köçüb, yəni hətta küçəsindən belə köçməyibdir. Mən Hacını xatırlayarkən yazmışdım bunu. Yəni, adam var, deyirlər dünyadan köçdü, yəni ən yaxşı halda öz rayonundan köçüb və ya şəhərindən, kəndindən köçüb. Hacı Şahin həqiqətən də dünyadan köçdü. Təkcə Azərbaycandan da yox. Dünyadan köçdü. Yəni, dünyadan belə köçüldü. Kim ki dünyadan köçmək istəyir, baxsın Hacı Şahinin həyat yoluna, elə yaşasın. Dünyasında dəyişəndə dünyadan köçsün. Dünyadan belə köçürlər. Bir şey də deyim sizə. Üç cür qozalıq var. Səhv yaşanan ömrün qocalığı, bu dalandır, Allah göstərməsin. Bir ömür səhv yaşayıb, indi qocalıb, dalana dirənib, dengən, narazı, kədərli adamdır. Hissədən ləzzət almır, hər şeyə ancaq dözür, günlərini sayır. Dözümdə bitər. Bu pis qocalıqdır. Biz bunun barəsində danışmırıq. Bir qocalıq da var, kamil insanların qocalığı. O adamların da qocalığı...
Gedirəm bu axşam, gedirəm gülüm. Bilirəm gülüsüz olacaq mənsiz. Gedirəm gəlməsən, qalacaq sevgi. Bəlkə də gözlərin dolacaq mənsiz. Gedirəm gəlməsən, qalacaq sevgi. Bəlkə də gözlərin dolacaq mənsiz. Yaşadır sevdalı bir xəyal məni. Gedirəm gəlməsən, yada sal məni. Yaşadır sevdalı bir xəyal məni. Gedirəm gəlməsən, yada sal məni.